Hər kəsə salam. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən sezon yeməklərindən olan pomidor, badımcan, bibər və kartof qızartmasını sizinlə paylaşacağam. Tərəvəzləri təmizlədikdən sonra yuyuram. Badımcanı bu formada uzununa bölürəm. Yaşıl balqar bibərini 3 hissəyə bölürəm. Pomidoru 2 hissəyə bölürəm. Badımcanı duzluyuram. $100 ml qarğıdalı yağı əlavə edirəm. Doğradığım tərəvəzləri tavaya düzürəm. Zövqə görə duz əlavə edirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.